Biz tələb edirik ki, Ermənistan Müdafiə Nazirliyi övladlarımızı Qarabağda hərbi xidmətə göndərməsin. Bunu İrəvanda etiraz aksiyası keçirən əsgər valideynləri bildiriblər. Onlar qeyd ediblər ki, Qarabağ Azərbaycanın ərazisidir. Qarabağdan bizə nə? Bu torpaqlar Ermənistan deyil, Sovet dövründən Qarabağ Azərbaycanın ərazisi olub. Mənim oğlum başqasının torpağında niyə xidmət etməlidir? Etirazçılardan biri deyib.